Lərvi edilmiş Milli Təhlükəsizlik Nazirliyinin polkovniki və Lənkəran Dövlət Universitetinin prorektoru olmuş Bahadır Qocayev külli miqdarda dələdüzlüqdə ittiham olunur. Qafqaz İnfonun aldəttdiyi məlumata görə, Cinayət Məcəlləsinin 178.3.2-ci Bu miqdarda dələdüzlüyü maddəsi ilə təqsirli bilinən sabiq proyektor həbs edilib. Keçmiş MT-nin vəzifəli şəxsi 70 min manatdan çox pulu mənimsəməkdə ittiham edilər. Bahadır Qocayev barəsində istintaq tərəfindən toplanan sübutlar Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Qeyd edək ki, Bahadır Qocayev vaxtilə MT-nin Qusar və Kürdəmir rayon şöbələrinin rəisi olub. Keçmiş nazir Eldar Mahmudov işdən çıxarıldıqdan və MT-nin işilə bağlı araşdırmalar başlandıqdan sonra təhlükəsizlik strukturlarından çıxarılıb. 2016-cı İldə Lənkəran Dövlət Universitetinin ümumi işlər üzrə prorektoru təyin edilib və bir müddət sonra bu vəzifədən də azad edilib. Bundan başqa vəzifədə olduğu vaxt vətəndaş Fazil Əliyevin 60 min manata aldığı evini hədəqorxu ilə əlindən almaqda da adda hallanıb.